Bakı Zooloji Parkının heyvanları xidmətdən narazı olduqları üçün zooparkı tərk edərək özləri üçün yeni park axtarışına çıxıblar. Bura Bakının Xətay rayonunda istifadəyə verilmiş Gənclik Parkıdır. Gənclikdə yeni açılmış parkın açılışında sevə-sevə iştirak edən heyvanlar bu parkı yenidən tapmaq üçün özləri üçün izlər bıraxıblar. Buradan aidiyyatı qurumlara səslənirəm. Xahiş edirəm heyvanlarımıza sahib çıxaq. Onları aid olduqları yerə göndərək. Hansı dillə sizdən danışmaq lazımdır? Heyvanların təlimində özünü yaxşı aparanlara ödül yemək verirlər. İndi eynisini insanlara da tətbiq edək. Good boy, good boy. Kimli yaxşı olmaq? Kimli yaxşı olmaq? Zibil yerə atmayacaqsan ki? Bir də zibili yerə atmayacaqsan ki? Deyən! Bax, nə istədiniz o yazıq yerlənçəkdən? Yəni, niyə belə edirsiniz? Özürü sayın. Daha üzürlü sayın, onsuz da olub da o şey. Yerlənçək yarasız vəziyyətdədir, amma xanım yenə də əksini sübut etmək istəyir. İstəyirəm, yər ana öz uşağına diqqətlə baxsın. Bizim şəhərdə bəzən valideynlər özü nəzarətsiz qalır, qaldı ki uşaqlar. Uşaqlar üçün quraşdırılmış sürüşkən atraksiyonun borusunda ağır şəkildə qadın ilişib qalıb. Ay xala, yaşlı adamsan, sənin truba girən vaxtındır. Çıxandan sonra sual verir ki, bəs axı sən ora necə çıxdın? Xanım gülərəkdən qayıtdı ki, bəs uşaq sürüşdü, mən də onun dalınca sürüşdüm ki, görüm necədir. Niyə bizim millətin bəzi nümayəndələri hər şeyi söküb dağıtmaqda bu qədər həvəslidir? Cəmaatı başa salın ki, bundan kim istifadə edə bilər, bundan kim istifadə edə bilər. Valla belə şeylər izah eləməklə düzəlmir. Məncə, bunların hamısını cərmələmək lazımdır. Əslində, cərmələr var buna aid, amma nədənsə tətbiq olunmur. Mən tez-tez rayona gedəndə belə hallarla rastlaşıram. Uşaq çaya zibil atır, anası reaksiya vermir. Niyə? Çünki özü də elə eləyir. Eyni şəkildə də bu parkdakı yelənçəyə də aiddir. Uşaqlar yelənçəyə qırır, anası reaksiya vermir. Özü də bunu edir. Bax, bu valideyn belə olandan sonra siz uşaqdan nə gözləyirsiniz? Ümumiyyətlə, yeni nəsildən nə gözləyirsiniz? Bu şəkildə diqqətlə baxın. Zibil qabı ola-ola nədənsə zibilləri yerə atıblar. Uzun danışıqlardan sonra bura zibil qutusu qoydurdum. Ancaq deyəsən, bizim sakinlərin bir çoxu hələ də bu zibil qutusunun təyinatını bilmir. Bunlar hardan bilsin ki, zibili zibil qutusuna atmaq lazımdır? Yığın cəmatı göstərin də zibil necə atılır. Bu əlimdə gördüyünüz əşyanın adı salafan paketidir. Adətən bunun üçün artıq sizə lazım olmayan yemək qalıqları və digər tullantı əşyalar qoyulur. Bu metaldan istehsal olunmuş qutunun adı isə zibil qabıdır. Salafan paketləriniz dolandan sonra isə məhz bu qabların içinə qoyulmalıdır. Eksklüziv olaraq dalbaşı üçün təkrar eləyirəm. Məhz bu qabların içinə qoyulmalıdır. Deyəsən, bunu bura qoyan adam siqaret yerinə banan çəkir. Dənizi zibilləyirsiniz, parkları zibilləyirsiniz, meşəni zibilləyirsiniz, şəhəri zibilləyirsiniz. Başqa vaxt deyirsiniz ki, cəmaat bu torpağa görə qan tökür, canını verir, vətənpərvərlik belə gəldi, vətənpərvərlik belə getdi. Bəs sən öz vətənpərvərliyi necə göstərirsən? Niyə zibilləyirsən buranı, qardaş? Bu sənin vətən deyil. Yaxşı, tutaq ki, sənin vecivə deyil o yaşlı insanlar onu necə əziyyətlə yığır. Tutaq ki, sənin torpaq da vecinə deyil. Ay cahil yığına, hara gəldi o atdığını zibil sabah hava ilə qarışır. Sonra da o zəhəli oksigeni içinizə alırsınız. Nəinki siz, sizin uşaqlarınızdır. Mənə çatmır da bu zibil qabı yoxdur burada deyib ağacın altında zibil atan insanlar. Doğrudan eksperiment aparmaq istəyirsinizsə, gedin bir yerə, prosto bir salafan paket zibil qoyun. Sabah gəlin, görəcəksiniz ki, o ətrafı başqa salafan paketlərlə doldu. Bu insanlarda nə deyil zibil qabına olan bu düşmənçilik? Zibil qabını dömək istəyir, zibil qabına atvet qaytarır. Yadda saxlayın, zibil qabı oldu, olmadı, dəxli yoxdur, sənin özvən olub. Zəhmət çək, götür öz zibilivi, salafana qoy, paketləşdir və qarşıva nə vaxt zibil qabı çıxsa onda at. Biraz gəz, xeyri vəd. Ən ucuz aviabiletləri siz aviasiz.az saytında tapacaqsınız. Çünki bu sayt sırf bunun üçün yaranıb. Siz ucuz biletlər əldə edəsiniz deyə. İndi isə yazıq heyvanlardan danışmaq istəyirəm. Daha doğrusu, heyvanlara zülüm verənlərdən. Yəqin ki, bu şərəfsizin videosunu hamınız görmüşsünüz. Eşidirsiniz mi onun gülməyini? Nova, eşşək boyda adamlar da gör nədən kafi tuturlar. Bu nə yaşayışdır siz sürürsünüz. Sabah bunu tutacaqlar, bu da başlayacaq ki, bəs əməlimdən peşmanam, üzr istəyirəm. Mənim nəyimə lazımdır sən üzr istəməyin. Bu insanlar heç vaxt əməlindən peşman olmurlar. Mən çox xahiş edirəm, bunu tapın və ona ən ağır cəzanı verin. Bu hələ biz gördüyümüzdür. İndi təsəvvür edin, nə qədər telefona çəkilməyən belə hallar olur. Fikir vermirsiniz, şəhərdə it yox deyə. Hara yoxa çıxıb bu itlər?
İndi bəziləri başlayacaq ki, yaxşıdır da, itlər uşaqlara hücum edə bilər. Bəs yaxşı, niyə Türkiyədə belədir, niyə Gürcüstanda belədir? Normal ölkələrdə itləri yığırlar, iğnələrini vururlar, qısırlaşdırıb buraxırlar. Əslində, itlərdən daha çox belələrini qısırlaşdırmaq lazımdır. Neysə. Qonşu ölkələrin itlərinə baxın, gör necə sakitdirlər, görün onlara necə qayğı ilə baxırlar. Gedirsən mağazaya, baxırsan orada it bir şey var, amma qovmurlar. Sevgi ilə yanaşırlar. Hər qapının önündə şeylər, şey, yuva, yemək var, evdə bir şey var təbii ki. Heyvanlar evə keyirliyirlər ki, mən bayaq da dediyim kimi. Bizdən fərqli olaraq itləri qırmaqdansa tam tərsinə, onlara evlə və yeməklə təmin edirlər. Ola bilər bəlkə kimisə üçün bu kiçik problemlərdir, amma məncə bu heç də kiçik problemlər deyil. Və tezliklə bunların qarşısına almasaq, bu böyük faciələrə gətirib çıxardacaq. Sağ olun.